Yol polisi yüksək vəzifəli məmurun oğlunu sərxoş halda saxladı. Dövlət yol polisinin keçirdiyi son reydə sərxoş halda saxlanılan sürücülərdən biri məmur övladıdır. Kobud qayda pozuntusu etdiyi üçün Nobel prospektində saxlanılan Jaguar markalı avtomobilin sürücüsü Fərhad Hacıyevin yoxlama zamanı sərxoş vəziyyətdə sükan arxasında əyləşdiyi məlum olub. Sərxoşluq dərəcəsinin müəyyən edilməsi üçün həkim müayinəsinə gətirilən sürücünün etdiyi qayda pozuntusu sübuta yetirilib. Fərhad Hacıyevin Azanın vitse prezidenti Eldar Hacıyevin oğlu olması məlum olub. Atasının yaxın çevrəsi vasitəsilə oğlu barədə xəbərin yayılmasının qarşısını almağa çalışdığı, lakin buna nail ola bilmədiyi deyilir. Dövlət yol polisi Fərhad Hacıyevin törətdiyi əmələ hüquqi qiymət verilməsi üçün sənədləri məhkəməyə göndərib. Qeyd edək ki, Fərhad Hacıyevin idarə etdiyi avtomobilin qiyməti 300 min manat civarındadır.